Hafta içi 5 gün efirde, o yine sizinle. Hem marak hem de heyecan var onun özünde. En farklı kanalımız MTV'de. Her şey farklı olacak tarihin bir gününde. Tarz Mebilevinin xüsusi sponsorluğu, Miopiya və Lazer Mərkəzinin rəhbəri, oftalmoloq Günay Əliyeva, nevroloq Yeganə Rəşidova, terapevt-hepatoloq Həvva Bayramova, aid qrup xaricdə təhsil mərkəzi, Ləzzət Kulinariya evinin sponsorluğu ilə tarixin bir günü başladı. Teşekkür ederim. Mahnının musiqi o kadar mənə yaxındı ki, təyyar müəllimindən soruşdum. Fədayi Laçının ifasında el mənimdir, amma ondan qabaq kim oxuyub bilmirəm.
Allah haqqı Təyyar müəllim orada dedi ki, bunu Zeynəb xanım da oxuyub. Amma mən dili qoy tərəddüd edirəm. Təyyar müəllim var olun. Allah bizim dünya şöhrətli Zeynəb xanımın da canını sağ eləsin. Mahnının sözlərində də deyir ki, el mənimdir. El mənimdir, el mənimdir. Day day baxdı. Mahnılar o qədər gözəldir ki, və bu günləri doğrudan da tamaşaçılarımız üzr istəyirəm. O qədər gözəl canlı ifalar eşidəcəklər ki, çünki bugün televiziyalarımızın buna çox böyük ehtiyacı var. Bilirsiniz ki, Muğam müsabiqəsindən sonra ölkəmizə həm Allahın bəxş etdiyi, çünki bu səsi Allah verir o insanlara. Mən hər dəfə deyirəm ki, gözəl kaman ifaçısı olmaq olar, tar ifaçısı olmaq olar, həkim olmaq olar, alim, kosmonavt olmağı öyrənmək olar. Amma səs Allah tərəfindən verilir və mən düşünürəm ki, Təyyar müəllim doğrudan da böyle Azərbaycan xalqı üçün yaranmışdı ki, bugün Təyyar bəyin də tələbələri var buradan əlavə, onlarla yüzlərlədir və Allah Təyyar bəyin evinə elə bir evlad nəsib elədi ki, Təyyar müəllim də bizim professorumuz, şöhrət ordini, şərəf ordini, mənsub müəllimin tələbəsidir bilirsiniz Təyyar bəy. Allah elə gətirdi ki, onun oğlu da Kənan elə mənsub müəllimin tələbəsidir. Bu böyük bir işdir. Ona görə mən istəyirəm çox vaxt aparmayım. Günümüz uğurlu olsun. Allah evimizə bol ruzi bərəkət nəsib eləsin və hər zaman vaxt tapıb oturub bizim canlı efirlərimizə baxa biləsiniz və bu günləri bizi, bax bu gözəl ifaçılarımızı, gənclərimizi Kamançada dostumuz Təbriz Yusubov və Tarda Rəşad İbrahimov müşahidə edəcək. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Çünki nə qədər də gözəl xanəndə olsa, nə qədər də gözəl səs tembri olsa, o tarın mizrabları, o kamanın səsi olmazsa o muğam heç bir ruhu oxşaya bilməz də. Ona görə də dünyanı gəzirsiniz. Siz üç yoldaşsınız. Mən Məsum müəllimə hərdən deyirəm ki, siz də üç yoldaşsınız. Onların yanına Elnurdan, Elçin müəllimdən başqa Nağara da gəlir. Ona görə dörd olublar. Amma siz üçsünüz. Allah sizin bu dostluğunuzu əbədi eləsin və hər zaman mədəniyyətimizə belə layiqli xidmət edəsiniz. Və mən bir daha üzr istəyirəm. Dünən yox, sıra gün bizim böyük sənətkarımız Möhlət müəllimin ad günü idi. Mən ora dəvət almışdım və mən fəxr edirəm ki, Möhlət müəllim kimi ustadlar, sizlər də oradaydınız, çox adamlar oradaydı. Mənim bir balaca bir problemim olduğuna görə ora gedə bilmədim, amma təbrik eləmişdim. Möhlət müəllim, mənim üçün o qədər fəxr, əslində niyə getməməyimdə bir tərəddüd dedim, orada sənətkarlar, orada şov adamları yoxdur da, gedəcəyim, sıxılacaqım. Bir balaca bir problemim oldu, amma biləsiniz ki, siz o qədər böyük sənətkarsınız ki, sizlər, necə ki, Habil Əliyev, Habil Əliyevdən sonra sizlər bu kamançanı, tarı xalqımıza sevdirən insanlarsınız və tar ifaçılığında yeganə xanımdır ki, Ceylan xanım Aşımova, salamlayıram sizi, Allah sizə can sağlığı versin, Respublikamızın xalq artisti, bizə baxır hər dəfə, adını çəkəndə ona xoşal olur. Allah sizi var eləsin, hər zaman zirvədə olun, çünki sizin kimi sənətkarlar nə? YouTube-dan, nə TikTok-dan, nə Instagram-dan gəlib xalqın ürəyində böyük məskən salmayıb. Sənətinizlə buradasınız və gənclərdən də Humayı da salamlayıram. Humayı da gözəl tarzənimizdir. Öz üzərində çox işləyən Humay. Sən biləsən ki, həmin zaman boş qazandan səs çıxar, bunu deyirəm. Dolu qazan səs çıxartmaq. O dolu qazanlardan qazanı sənətlə dolu olan insanı dəvət edəcəm. Ondan qabaq gəlin bizim tərəfdaşlarımızdan Tarz Mebil evinin satış üzrə Menajeri gəlib, Nərgiz xanım, o günə Nərgizim deməyəcəm, xoşumuza gəlir. Bir də Nərgizim havası ifa eləyində, yoxdur Nərgizim havası. Ayrı öfşən, toy olsaydı gecə 2-nin yarısı ana muğamatı. Bir də Nərgizim. Bu mahnı, dəray, dəray, hə? Tez gəl, gəl, bim, dözməyir icrana, vəfalı ol, nə bilim, vəfalı ol da, Rövşən, sən mənə vəfalısın, onu görsəyə çox istəyirəm və vaxtı uzatmadan, dəyərli sənətkarımızı doğrudan da muğam sayəsində öz dəsti xətti olan və bu günləri bizim opera və akademik opera və balet teatrının solisti, Milli Konservatoriyanın dotsenti, Respublikamızın əməkdar artisti, dəyərli sənətkarımız Təyyar müəllim Bayramov ifasını istəyirəm, dəvət edəyim. Xoş gəlib canlı efirimizə səfa gətirib. Buyursun. Müzik
sen mehbetim. Bir çiçeğim sonbaharda saralır yetim yetim. Ay gecikem mehbetim. Bir könül bana manettir, acısı da şirin nedir kabahat. Mecnun gelsin Kerem gelsin desin nedir kabahat. Ay gecikem mehbetim. Mecnun gelsin Kerem gelsin desin nedir kabahat. Ay gecikem mehbetim. Gelmişsiniz Seher Bey, necəsiz bayaq görüşdüyü bir də görüşük. Necəsiz Seher Bey? Çox sağ olun, Tarix Bey, yaxşı olasınız. Mən fürsətdən istifadə edib bütün tamaşaçılarımızı salamlayıram, musiqi heyətini salamlayıram, tələbələrim də buradadır, salamlayıram, qonağımızı da salamlayıram. Çox sağ olun ki, dəvət etmişsiniz. Mən siz sağ olun ki, vaxt tapıb gəlmişsiniz, var olun. Hər zaman verilişlərinizdə milli musiqimizə, tarımıza, kanımanımıza önəm verirsiniz. Mən xüsusilə də son devirlər MTV kanalında, bu kanalda milli musiqimizə çox dəyər verilir. Bu da
görülür. Biz milli musiqinin yani taşıyıcısı olarak biz bu bizi çok sevindirir. Yani milli musiqimize xidmət edən bir kanaldır. Sizin verilişinizdə xüsusilə də. Var olun. Əyləşin, xoş gəlmisiniz və doğrudan da xoşlamır Elsəvər müəllim onun haqqında danışmaq, amma Elsəvər müəllim uzun illər Azərbaycan Dövlət Televiziyasında biliyorsunuz çalışmış və Dövlət Televiziyamızda hər zaman muğama, folklorumuza və sənətə hər zaman dəyər verən televiziyalardan olub. Ona görə də o yavaş-yavaş burada da görüşlü qalmaqallar da az olur verilişlərdə, amma maşallah siyahıya baxıram. Bu dostlarımız hər birisi qonağımız olublar sizinlə bir yerdə, amma təqdim etmək istəyirəm. Hər birisi də muğam müsabiqəsinin qalibidir. Yəni qaliblər qalibin yanında olmalıdır. Çünki Tayyar bəy də qalib olub, ustadı da qalibdir. Yəni ki, o sənətdə sözünü demiş insanlardandır. Və Ülkər xanım Abdullayeva 2022-ci il muğam müsabiqəsinin qalibidir. Xoş gəlmişsiniz. Xəyal Hüseynov 2019-cu il muğam müsabiqəsinin qalibidir. Xoş gəlmişsiniz. Və Məhəbbət Səfərov da 2015-ci il muğam müsabiqəsinin qalibidir. Mənim ilk qalib olan tələbəm. Mən onları da vurguluyum, o digər tələbələrimi də salamlayıram. Artıq Xəyal və Məhəbbət Opera Balet Teatrının solistidir. Maşallah. Xəyal Məcnun oxuyur, Məhəbbət Kərəm oxuyur, Aşıq Qərib oxuyur. Yəni, baş rolların ifasılarını. Siz də operada... Mən operada baş rol olaraq... Yox, Elnur olanda siz o Şah... Şah İsmail Xətayını oynuyorsunuz. Orada atan obrazın ifa edilir. Sizin prosto bu çekimiz o ataya yaraşır da, belə bir hökümdar roluna, şah rollarına yaraşır. İbn-i Səlam rolun. Barıqların bəxti gətirib, Məcnun zat da ola bilirlər. Ona görə də Aytan xanım yetdi arıqladı ki, bu ana rolundan bir də çıxsın, bu cavanda ağı. Bir leyli olacaq inşallah eşitliyimə görə, hə? Sağlıq olsun. Gələcəkdə opera rəhbərliyi hansı... belə deyim, o aktyoru hansı rola məsləhət biləcəksə də olacaq inşallah. Tayyar bəy, tələbələr içində əzizlər olur, amma evladdan əziz olmur da. Mən Kənanın xətrini çox istəyirəm. Kənan gözümüzün qabağında böyüb. İlk dəfə sizi ilə bir yerdə verilişimizə gəlmişdi. Hətta Mənsum müəllim də orada idi, səhv etmirəmsə. Ya da yox idi Mənsum müəllim, orada idi. Yox, amma siz gəldi orada oxudub. Röya xanımın bir mahnısı var. Səni düşündüyüm qədər heç kimi düşünmədim. Yəni, bu sevgi uşaqlıqdan olur. Yəni, müğənniyə sevgi, misal üçün də, uşaqlıqdan olur. Məsəl üçün, mən Lyubov Uspenskayanı sevirəm də, onun bir-iki mahnısı var ki, xoşuma gəlir. Amma bizim estradadan da, misal üçün, sevən müğənnilərim var, indi Rusiyaya gedən. Yəni, Kənan elə bir ailədə böyüyüb ki, orada muğam, sənət, amma estrada, baxmayın, siz də bir az mahnılar var ki, oxuyursunuz. Amma Kənanın o çıxışı sizə necə xoş, bilirdiniz vəbşə oraya gedəcək, icazə almış sizdən. Təbii ki, mənə deyildi Kənan, mən dedim canlı ifaçı olaraq icazə vermirik. Amma orada Röya xanımın, yəni təklif olundu ki, Röya xanımla o mahnısın ifa eləsin, Röya xanım da qoşuldu. Siz ifaçı, şərt o deyək ki, muğam ifa eləyirsənsə, yəni digər bir şəyə qulaq asmamalsın. Yaxşı nə varsa istəyir. Estrada sahəsində... Çünki sizin də bir Röya xanımın sənətinə bir sevgimiz var, bunu bilirəm. Onun da sizə qarşı çox böyük hörməti var. Təbii ki, Röya xanım seviləsi bir, yəni heç kimi durub birdən-birə, belə deyim də, sevmirlər ki, o illərin əziyyəti var, zəhməti var. Bir də səsinin gözəlliyi var, o çalarları var. Onun səsində də estrada oxuyur, amma millilik var haradasa. Yəni, nəinki çox, xalqımız onu çox sevir. Və orada da mən... Mənim üçün də sürpriz oldu. Siz yenə deyirəm, Kənan qadağa qoyulmayıb ki, heç kimə qulaq asma. Yəni, ancaq sırf muğam sahəsinə qulaq asma. Bax, Tayyar müəllim, siz sənətkarsınız. Eyyub müəllimin mahnılarını çox sevir. Onları da görəm, ifa eləyir, Röya xanımıya. Yəni, gənclərimizin belə olması təbii ki, sevindirici haldır. Tayyar müəllim, bu sualı sizə verməliyim. Çünki bu sualın cavabını sizin kimi... Siz də gənc olsanız da sənətkarsınız, ustad olursunuz. Çünki ustad deyirlər sizə. Çünki Allah sizə bu missiyanı verib, icra eləmək. Bugün bütün müğənnilər çıxırlar, deyirlər ki, muğam oxuya bilməyən ya da sənəti, musiqi oxumayan, yəni savad mütləq lazımdır. Həkimə də lazım. Çünki bizim o qədər sənətkarlarımız olub ki, onların heç musiqi savadı olmayıb. Bir də onlar tarixdə adlarını qoyublar. Bugün mütləqdir ki, hər bir müğənni, estrada janrında oxuyan müğənni, mütləqdir ki, muğamı bilməlidirmi? Amma mən muğam bilirəmsə, deməli, vəssalamdır, mən bombayam da. Amma mən bildiyimə görə Jennifer Lopez rap oxumur da, yəni o öz adiyyatını. Yəni, hər ki, ya da indi Sibelcan Türkiyədə rəqqası olub, indi Türkiyənin orada xalq artisti əməkdarı yoxdur, orada devlət sənatçısı var TRT kanalında. O, heç vaxt Türk sənat müziğini çox o qədər də oxumayıb da, yəni Karadəniz musiqisini belə. Yəni, mütləqdir ki, hər müğənni muğamı bilməlidir. Heç bir mütləqliqi yoxdur, yəni belə deyim. Yəni,
bu bizim milli musiqimizdir. Yəni, qulaq asmaq lazımlı bir şeydir, təbii ki, hər bir şey. Amma o insan onu oxumursa, hansısa bir estrada ifaçısı onu oxumursa, o şərt o deyil ki, belə deyək də, o muğamın hansısa şöbələrin bilməlidir. Sadəcə olaraq, o profesional şəkildə, yəni, o musiqini ifa eləsə, o bilir hansı notdan oxuyur, digər onun nəqarəti hara düşür. Yəni, belə bir qadağa yoxdur ki, heç kim muğam oxumasın. Birdən görsün, bu qadağalar doğru. Belə bir qadağa yoxdur. Muğam bizim anamızın laylasıdır, onu hər kim, hər kəs də oxuya bilər. Bizim xalalarımız, bibilərimiz, nənələrimiz, analarımız yemək bişirə-bişirə o muğamı oxuyurlar. Laylalarımız da muğam üstündə olur. Əlbəttə ki, o elə bir qadağa yoxdur. Amma, yəni, o çıxıb, o insan desə ki, mən muğam ifa eləyirəm, artıq o ola bilər ki, ona İraq tutur. Bilirsin, estrada müğənnilərdir, çıxır obrusuna deyir ki, mən muğam bilirəm, sən amma bilmirsən, deməli, sən müğənnilə döyürsən. Yəni, hər müğənnilin janrı var, o muğam oxuma məcburiyyətində deyil. Muğam bilmək, bu musiqini bilmək onun üstünlüyüdür. Yəni, muğam bilirsə, nə gözəl. Yəni, belə deyim, o muğam ifaçısı olaraq xanəndələrimiz də hansısa bir instrumental, tarda, kamanda çala bilirsə xanəndələrimiz onun üstünlüyüdür, ona uğur gətirəsi bir şeydir. Yəni, estrada müğənnilərimiz də muğamı bilsə, o onun üstünlüyüdür. Necə ki, bizim estrada müğənnilərimiz var, o oxuyur. Bilsiniz, ifa edəndə gedib hansısa bir şöbəni oxuyanda, profesionallar, yəni mütəxəssisə yaxınlaşmaq lazımdır. Necə ki, Röyə xanım vaxtında eləmişdi, səhv eləmirəmsə, Cabir Abdullayev, mən bülbüləm, xoş nəfəsli, həmdəmimdir, könülsə. Bu şərtdir, bax, bunu şərtdir. Oxuyursansa, oxuyursansa, gedib onun, yəni deyəm də, müəllimindən dərs almalısan ki, bu da sənətinə qoyulan... Beydəliyev sarayında ilk dəfə mən təşkil etmişdim, orada oxudum. Sənətə qoyulan, yəni... Hörmətdir, özünə qoyulan hörmətdir ki, o çıxıb ağzına gələni oxumasın orada. Bir müəllimdən dərs alsın, onu gözəl oxusun. Bax, elə, əgər oxumaq istəyirlərsə, hansısa bir mahnın içində bir muğam oxumaq istəyirlərsə, onun mütləqdir, mütəxəssisdən icazə alsınlar. Yəni, Təyyar müəllimin dediyi odur ki, bugünləri Respublikamızın xalq artistləri Aygün xanım da vaxtında öz konsertində əlinə qaval alıb, bir parça muğam oxuyub. Röyə xanım deyib, onun bu odum ediyor ki, onlar estradadan çıxıb, bütün günü muğam oxumalıdır və ya bir az səsi olan, qışqırıb oxuyan və ya mən muğam bilirəm, seygahları bilirəm. Mənə bu yaxınları bir müğənnə haqqında dedik ki, o müğənnə çıxır efirlərdə gedir ki, mən muğam bilirəm. Bir dənə qəzəl bilmir amma, bir dənə qəzəldən muğam oxuya bilmir ki, amma ara muğamları deyəkdir, o arada toylarda oxunanlar mısın bilir. Ona görə də biz düşünməyək ki, kimsə bugün deyək, flankəs müğənni muğam oxuya bilir, amma flankəs oxuya bilmir, niyə xalq artistidir? Bu adlar muğam oxumağa görə verilmir. O adlar tam başqa-başqa kriteriyalara görə verilir. Estrada müğənnisi var, hətta bugün xalq artistləri var ki, biz tanımırıq, amma xorda ifa edirlər. Azərbaycan dövlət televiziyası xordadır, amma xalq artisti, biz tanımırıq. O demək ki, siz deyək ki, öncə alıb xalq artisti. Biraz gəlin bu şeyləri. Var, elə müğənnilərimiz var və hər zamanda mən baxıram, 2-3 efirdən bir o, mən muğam bilirəm. Ay, sağ olun. Məsələ burasındadır ki, özdə müəyyən ustadların adlarını çəkirlər. Məsələ burasındadır ki, oxuyanda, yəni şərt o deyək ki, muğam oxuyasan. Savadda oxuyan o sözlərin, bölgülərin bölməlidir. Sözü bilirsiniz, bir bölgünü qıranda o başqa anlamda olur. Görürsən ki, yox, o sözü ardıcıl olaraq bölə bilmir. Demək, bunun muğam ifası sadəcə olaraq bir reklamdır. Hansısa kimisə yanına gedib, mən flankəs müəllimin yanında oldum, mən də yanıma gəlirlər bir günlük. Qurban olun, bir gün burada sözü kəsirəm, kənanın toyunda bir müğənni gəldi, estrada iş oxuya bilmir. Mənə deyir, mən Samir Cəfərovun tələbəsiyəm. Özüm belə tərəddüd elədim. Verişdən sonra Samir müəllim, mən müdür deyiləm, çünki Gəncə Fikrət Əmirov adına filarmoniyada mənim müdürüm olub, mən orada işləmişim rəsmən. Yıxdım belə müdür, belə müğənni var, deyil, ay qardaş, bir dəfə gəlib oturub otaqda mənə qulaq asıb, gedir. İndi təhsil almaq başqadır. Yanına gedirsən, dərs alırsan. Yoxsa 2 dəqiqədən bir əlimizdə bayraq edirik. Mən buradan Şahnaz Aşımovan salamlayıram, öpürəm onu. Bir dəfə Nabranda oturmuşdum. Bizim kəsmə şikəstəmiz vardı. Mənə ilə bilirdim, sən mənə yar olacaqsan. İndi mən muğam oxuyan deyirəm. Bunu yalandan orada oxudum. Aybəniz xanım oradan çıxdı Aşımova. Hər dəfə dirədə sən bir az gəl öyrə deyək muğam dedi. Yox, indi o da bildi ki, mən muğam oxuya bilirəm. İndi kino orada görmüşəm. Orada plakanda oturur o qız. Filmdə Aşımovalandı, oxuyur. Adam da indi beni maraqlı oldu. Oturmuşdu plakanda. Yəni, hər muğam oxuyan o demək diyor ki, bunlar muğam ifaçılarıdır. Sənətkardır və muğamdan dərs keçirlər. Milli konservatordur. Bunların haqqı var. Telefon xəttində tamaşaçımız var. Qoy danışım, sonra ifa alacaq. Olmadı, mahnı alım. Zəng almayayım. Alo. Bəli, üzr istəyirəm. Salam. Hər vaxtınız xeyir olsun. Tolik balam, necəsən? Çox sağ olun, var olun.
Sizin qonaqları salamlayıram. Çox sağ olun, minnətdarım. Orada oturan muğam müsabiqəsi qaliblərini salamlayıram. Çox sağ olun. Çox gözəl, hiss edirəm ki, təsvir edirəm ki, gözəl bir veriliş gedəcək. İnşallah. Gözəl bir muğamlara qulaq asacaq inşallah. İnşallah. Təyyar müəllimi Allah saxlasın. Amin. Çox sağ olun. Bir balam kimi bağrıma basıram. Allah sizi qorusun, çox sağ olun. Versin. Amin. Allah ona uzun ömür, can sağlığı versin. Amin. Orada əyləşənlərin hamısını salamlayıram. Amma orada Ülkər var, qızım var. Onu çox sevirəm. Ona muğam müsabiqəsindəki bütün çıxışlarına qulaq asmışam. Gözəl oxuyur. Allah onu xoşbaxt eləsin. Amin. Allah inşallah. Onun fonoqram yox. Yaxşı ki muğamımızı belə davamçıları var. Canlı, ve sənə de can sağlığı arzulayıram Tolik. Sənə Allah verilsin. Başaçlarımızı var eləsin ki, sənətə, sənətkərə dəyər verirlər həmişə. Çox sağ olun, Allah sizi qorusun. Bu tamaşaçılarımızın zəngi bizim üçün stimuldur. Ülker hazırlar. Bir şeyə, mən bir nüansa diqqətinizə çatdırım qısaca olaraq. Bax, o estrada müğənniləri, o ifaçılar gəlir mənim yanıma. Mən təmənnasız, yenə buradan deyirəm, hamıya təmənnasız bir muğamımızın sirlərini öyrətmək istəyirəm. Hətta Şəbnəmə demiş ki, gəlsin, mən ona bir gözəl muğam öyrədim. Muğam oxumaq olur, amma bir düzgün muğamı öyrədərəm, onu oxuyar onu. Onun çox gözəl səsi var, yəni o, bizdə deyirdi, o çətin muğamları o öhdəsindən gələ bilər. Elə ifaçılar gəlir, bir dəfə gəlir, ikinci dərs müəllim, onlar çəkiliş deyirəm, yox. Sən mənlə şəkil paylaşa bilməsən. Mən bilim ki, sən artıq səndən nəsə nəticə götürə bilirik, onu da mənlə şəkil çək paylaş. Ay, bax, təyyar müəllim buna görə deyir, bizim bu qənlər çayı hoplanmamış hop deyirlər. İstəyirlər bir video çəksinlər ki, orada təyyar müəllim deyindir, utanmadan deyir ki, gözəl ifayəli və salam, əlində bayraq alsın bunu ki, gördünüz Mənsum müəllimin tələbəsi. Amma Tarix bəy, yox, təyyar müəllim o kişilərdən deyil. Doğrudan da muğamı bilsələr, o sirrəl, o daha gözəl. Bir var ki, bu şənlikdən eşə, o şənliyə, şirin, şirin, bir var. Bu şənlikdən o şənliyə, şirin, şirin, dil mənim. Bu bütün müğənnilərə lazımdır, bu milli xırlıq. Dil mənim. O xırdalıqlar hamıya lazımdır. Master classdir ya. Ülker, dur gidən sənətkarın qarşısında, xalqımızın qarşısında bir canlı ifa ilə bir görək. Buyur. Ay dağarsan da gözü
Teşekkür Ülker, eyleş. Görürüm, müəllimin de ürəyindən olur. Çünkü müəllimin tələbəsi onun o ağacda verilən bar olur. O bar ne kadar çok olarsa, ne kadar güzel olarsa. İndi mən əminəm ki, əgər Mənsur müəllim efirdən baxırsa, o kadar gurur duyur ki. Çünkü tərməm, doğrudan da mən dünənləri səhv etmirəmsə, televiziyamızda Füzuli ilə bağlı sujetlər gedirdi və Cənab Prezident orada görüşəndə, hətta başqa bir Qarabağda görüşlərdə sizlər orada canlı ifadələr edirsiniz. Yəni bu nə qədər qürur vericidir. Çox qürur vericidir. Və Allah sizin kimi sənətə dəyər verən insanları doğrudan da qorursun. Sizi hamı çox istəyir, biləsiniz. Mən başqa cür sizi çox istəyirəm. Çünki bir insanın bir xarakteri olar, bir duruşu olar. Siz sənətdə tam başqa. Var, inciməsinlər, var bizim bəzi, hətta xalq artistlərimiz, bəylərdir, sizin sayda olur. Biraz qalma-qalla meyillidirlər, biraz ona buna söz atmaq. Amma mən düşünürəm ki, hər sənətin öz çəkisi olmalıdır. Muğam sənəti ağır olduğuna görə, baxın, Allah bizim ölkə başçımıza can sağlığı versin, onun silahdaşı, hər gün yanında olan, ölkəmizin bütün uğurlarında bizim tarımızı, kamanımızı, sarı gəlinimizi Azərbaycanda bu Azərbaycanın milli musiqi alətləri deyən bir ölkəmizin birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyeva var ki, Muğam müsabiqəsi ilk Muğam müsabiqəsi SMS-lə olandan sonra onu ləğv elədi. Niyə? Çünki bildi ki, SMS-lə sənəti olmayan gəlib elə adamın qabağına kəsəcək ki. Çünki bugün bu bəllətdə biraz pul olan qabağa gedir və bugün oradan onlarla əməkdar artistlərimiz, siz, İlkin Bəydi, Təyyar, Babək Niftəliyevdi və bir çoxları, Arzu Əliyevadı, çoxları var. Yəni, bu nə deməkdir? Bu sənətin ağırlığıdır ki, devlet nəzarətə götürdü. Orada oturan o münsiflərin çəkisi görürsün nə qədərdir. Onlar SMS-in qabağında aciz qalan sənətkarlar deyildi və bugünlər doğrudan da... Ona görə də Tarix bəy, birinci müsabiqədə, bizim müsabiqədə. Geçtil qərar, yəni o SMS finalda rol oynamadı. Yəni münsiflər... Və mən onu deyirəm də ki, nə gözəl... Onun hamısı bizim Erman xanıma, dövlətimizə başlayır. Sizin sahəbiz ağır çəkil olmalıdır. Mən heç istəmərəm Muğam ifaçları qalma-qaldı olsunlar və ya özlərin şov-biznesi görsünlər. Şov-biznesin adı üstündə. Mən inanmıram ki, dünyada Mansarat Kabaliyi deyər ki, mən şov-biznesi, çünki o operadır. Siz Fidan Xuraman Qasımovları görmürsünüz, bir şovya qatsınlar, qalma-qal olsun ki, filan müğənni opera oxuya bilmir. Biraz gəlin verilişlər də biraz bu çəkili Muğamımıza dəyər verir. Onları dəvət eləyəndə də onların çəkisində insanlarla dəvət eləyir. Ucuzlaşdırmayalım. Çünki valla dünyada tanınan bircə Muğamımızdır. O gün nərdüzdür, Elnara xanım Abdullayev deyir ki, niyə Azərbaycandan dünyaya çıxan insanlar yoxdur? Azərbaycandan dünyaya çıxan müğənnilər ona görə yoxdur ki, var əslində, hatta tanıyanlar var, amma Muğamımızı da devlət dəstək olur ki, onlar gedir dünyada konser. Bugün devlət əlini çəksə, onlar da gedib öz pulları ilə Balqarstanda, bu yaxınlarda gördüm, olmuşsun və bir çox ölkələrdə gedib konser verə bilməzdir. Balqarstan simfonik orkestri, Balqarstan filarmoniyasında hamısı, yəni bütün simfonik orkestrinin üzvləri, dirijor, hamısı Balqarlar idi təbii ki. Biz bir dənə Azərbaycandan Muğam Mərkəzinin direktoru, Respublikamızın əməkdar artisti Sahib Paşazadə ilə birgə getmişdik. Orada nə səsləndi? Bir dənə yad musiqi səslənmədi. Ancaq bizim bəstəkarı əsərlərimiz, xalq mahnılarımız, yəni orkestrindən mən oxudum, Qaragiləni oxudum, Sarı Gəlini Balqar ifaçı xanımla duet oxuduq. Balqar ifaçı bizim mahnılarımızı oxudu, sevgilim oxudu, digər mahnılarımızı oxudu. Sahib müəllim bəstəkarların əsərlərini ifa elədi. Bundan gözəl nə ola bilər? Yəni, devlətimizin burada bir marağı var. Çünki devlətimiz bugünləri dünyaya Muğamla tanınır. Başda Alim Qasımov olmaqla, böyük sənətkarlarımız olmaqla. Muğam təbliğ olunur. Mən haçam Mənsur müəllimə zəng vurmuşam. Vallah deyir, tədbirdəyəm. Bu devlətimizin marağıdır. Ona görə bəzən deməyin ki, Muğam ifaçları niyə gedir fayır? Estrada müğənnilərini də salırlar devlət tədbirini. O da aid edildi bir dəfə olur ki, hansısa bir ölkədə Azərbaycan mədəniyyət günləri gedir. Amma düşünməyin ki, hər Muğam oxuyan da sənətkardır da. Yox, çünki Muğam oxumaq bilmək bayaq təyər mənimdir. O demək deyir ki, yəni əlində bir bayraq alsın ki, mən Muğam oxuyuram, siz və səlam. Onun da incəlikləri var, amma bizim tərəfdaşımıza bir sualımız var, icazəvizlə onu verim. Bu günləri Allah xalqımıza imkan nəsib eləsin, heç kim kreditlə girməsin, banka borcu olmasın. Amma analar da evlatlarını gəlin köşürdən də yaxşısını istəyəcək hiz versinlər də ki, quda yanında göz körgəri qalmasın. Nərgiz, bugün Tarz Meybilevi ekskluziv modellər gətirir və könül mənim dostumdur. Nə yaxşı ki, o bir iş xanımı kimi Azərbaycan xalqının zövqünün dəyişməsində ildə iki dəfə Türkiyənin ən böyük fuarlarından seçən meybilləri gətirir. Bugün meybilləri kreditdən almaq mümkündürmü Tarz Meybilevi? Çünki hamı deyir ki, yox, orada deməli hər şeyin nağdla.
İlkin olarak Azərbaycanın ən tərzli mebellərinin tək ünvanı olan tarz mebellərin hər birinizi yenidən salamlayırıq. Və xatırlatmaq istəyirəm ki, tarz mebel müştəriləri hər biri nağd şəkildə mebelləri aldığı kimi kreditlə də əldə edə bilərlər və biz bütün müştərilərimizə ilkin və aylıq ödəyə biləcəyi məbləğə əsasən ən uyğun qiymətə kreditlər təklif edirik. Və bizim kredit şərtlərimizdən biri olan, rəsmi iş yeri olan müştərilərimizə özəl kredit, əgər ki, hər hansı bir müştərinin rəsmi iş yeri yoxdursa, yenə yaxınlaşıb mağazamızdan daxili kreditlərimizdən də istifadə edə bilərlər. Ən aşağı faizlə və ən gözəl Türkiyə istehsal olan mebellərə gözəl və endirimli qiymətə kreditlərimizin təşkili var. Mən burada nəzərinizə çatdırmaq istəyirəm ki, bizim verilişimizin xüsusi sponsoru olan Tarz Mebel Evi Türkiyənin ən məşhur brendləri olan Archicad, Masterlife, Vineti, Cruzon-la əməkdaşlıq edir və bu adların çəkdiyi mebellərin yalnız və yalnız Tarz Mebel Evində görərsiniz. İstənilən cürə yataq, qonaq, yumşaq mebellər var və evinizdə klasik, avantgard, loft, modern üslublu mebellər görmək istəyirsiniz. Nizami rayonunda Babək Prospekti 41A-da yerləşir bizim Tarz Mebel Evi 055-481-0909 və ən əsası həftə sonu şənbə bazar endirimləri var ki, bundan da istifadə edə bilərsiniz və gedirsiniz orada xanımımız sesini TikTok-da canlı yayımlar açır və orada da gedib qiymətin maraqlanıb. Bütün bölgələrə çatdırılma var və ən əsasında ki, istənilən mebelin rəngi, parçası sizi qani etmirsə, 20 gün ərzində Türkiyədə deyiş, yəni təzə bir yığılır süncül və gətirilir Bakıya və bütün bölgələrimizdə çatdırılma var. Və mən istəyirəm bizim növbəti sponsorumuz haqqında məlumat verim, imkan varsa. Amerika Avtomologlar və Ortokeratologlar Akademiyasının yeganə Azərbaycan üzvü olan və Miyapiya Lazer Mərkəzinin rəhbəri Günay xanım Əliyeva istənilən yaşda eynəkdən azad olmaq üçün, istər uşaqların miyopiyanın qarşısını almaq üçün gecə linzaları, istər böyüklərdə Amerika istehsalı olan ağıllı linzalar, istər də ki, ortokeratoloji linzalar və ən əsası da ki, eksimir lazerdən başqa bir çox burada skleral linzalar var ki, bunlardan da istifadə edərək siz 100% görməyə nail olacaqsınız. Bizim mərkəzimizdə blefroplastik əməliyyatı keçirilir, endoskopik qaş gərmə və badam göz əməliyyatlarını da Günay xanım Əliyeva çox peşəkarlıqla həyata keçirdir. Ona görə 050-850-8500 nömrəsində müraciət edə bilərsiniz. 35 illik təcrübəyə malik olan və hal-hazırda Helios Klinikasının baş həkimi olaraq çalışan Yeganə xanım Rəşidova bütün nevr 4 yaşından yuxarı nevroloji problemləri onların nevrologiyadan əziyyət çəkənlərin qəbulunu edir və müayinə müalicəsində ən böyük rol oynayır. Başqa cəllənmə, panik, atak, epilepsiya, yuxusuzluq, yaddaş pozğunluğu, üst sinir, nevriyyəti, tiklər, əsəbilik, gərginlik, protruziya, insult, qıcıqlanmış bağırsaq sindromu, qulaqlarda uğultu, yuxuda gəzmə, Parkinson, beyində qanamalar və infarktlar, qollarda və əllərdə keyləşmə və bədəndə qarışıqa gəzmə kimi hissiyatı olanlar da bilsin ki, bunların hər birisi nevrologiya aid olan sahədir və peşəkar 35 illik təcrübəyə malik olan nevrologumuz Yeganə xanım Rəşidova sizə bu problemlərinin müalicəsində dəstək olacaq. 055 və 070 operatorlarına 332-52-46 nömrəsinə müraciət edə bilərsiniz. Elə istəyirəm, biraz tələbələrlə danışım, sonra ifa alacaq. Reklama nə qədər var? Reklama vaxtımız var məncə, 10 dəqiqədən çox var, 1-2-3 dəqiqədə. 8 dəqiqə varsa, hələ ki, bir dənə sualımızı xəyala verək, imkan varsa. Xəyal, bax, bu günləri opera və balet teatrında böyük sənətkarlar, xalq artistlərinin bir səhnəni neçə ildə alırsınız və bu nə qədər məsuliyyətdir? Çünki orada mikrofon da belə göydən sallanır, səsin gəlir, o qədər o akustikanı götürürsün ki. Tarif bəy, çox sağ olun mənə bu dəyərli ustadımla. Dəyərli dostlarımla mənim bu verilişinizə dəvət etdiyiniz üçün minnətdaram. Efi qarşısında izləyən bizim tamaşaçılarını salamlayıram. Opera sənəti çox ağır sənətdir. 2019-cu ildə müsahibədən sonra mən operaya dəvət almışam. Amma salis kimi 2023-cü ildə salis götürülmüşəm və orada kiçik rollar oxuyub, sonra gəlib baş rol oxumuşam. Eyni məzunda məzun rolunu oxumuşam. Arzularımızdan biri məzun olmaqdır. Səfiyyətimizi bütün o muğam ifaçıları bu müsabiqədə məcnun olur. Tərəf müqabili kim olmaq istəyir? Boğurdu Rəvanə xanım var və bir çox xanımlar vardır. Gənc, kim ilə olmaq istəyərdiniz? Mən ilk leyl məzunumu dəyərli bizim əziz bacımız, operanın salisti, dəyərli aparıcılarından biri operada Rəvanə xanımla olur. İlk leyl məzunumu Rəvanə xanım olur. Mən də Elnur bəylə bir yerdə Rəvanə xanımı leyl məzunumda olmuşum. Necə bir histi ilk dəfə olandı bu? Çox böyük məsuliyyətdir və həyəcandır. Həm də şərəfdir ki, opera səhnəsində oxuyursan,
Benim hayal çok ötesinden geldi. Siz o illerle yetişmeliydi o məcunu. O tabii ki təcrübə lazımdır. O birinci tamaşasında özünü elə göstərdi ki, artık bu təbii ki o kiçik rollardan başlamışdı da o səhnə onun üçün yad olmadı. Elə göstərdi ki, artık bu 10-cu dəfədir, 15-ci dəfədir ki, bu tamaşanı ifa eləyib ona görə. Onda elə biz xəyaldan bir canlı ifa alaq. Buyursun xəyalın ifasını dinləyək. Buyurun. Çekil zencire her yandan merdiven
iki zəncirə hər yanla mərdi qaynay eşqəm Yəsinlər mərhaba Eşq içirə bir divanə qalmışdır Payız geldi, qonaqlar kimi Sondu məhəbbətim, ilk bahar kimi Yenə payız geldi, qonaqlar kimi Sondu məhəbbətim, yarpaqlar kimi Ürək pıçıldayı Hafta içi beş gün efirde, o yine sizinle Hem maraq hem de heyecan var onun özünde En farklı kanalımız MTV'de Her şey farklı olacak tarihin bir gününde Tarz Mebilev'nin xüsusi sponsorluğu, Miopiya və Lazer Mərkəzinin rəhbəri, oftalmolog Günay Əliyeva, nevroloq Yeganə Rəşidova, terapevt-hepatolog Həvva Bayramova, aid qrup xaricdə təhsil mərkəzi, Ləzzət Kulinariya evinin sponsorluğu ilə tarixin bir günü reklamlardan sonra davam edəcək. Türkiyənin məşhur brendləri ilə əməkdaşlıq edən Tarz Mebilevi artıq sizin xidmətinizdədir. Tarz Mebilevi öndə olan brend məhsullarla zəngindir. Bu məkanda 2024-cü ilin sərgilərindən seçilmiş eksklüziv modellər evinizdə dəbli və fərqli görüntü yaradacaq. Mebilevində klassik, avantgard, modern, loft üslublu hər cür qonaq, yataq, yumşaq mebel dəstləri var. Evinizin tərzini Tarzla qurun. Ünvan Nizami rayonu, Babək prospekti 41A. Amerika Artı Keratologlar və Oftalmologlar Akademiyasının üzvü, oftalmolog cərrah Günay Əliyevanın rəhbərliyi etdiyi Miopiya və Lazer Mərkəzində yaşından asılı olmayaraq hər kəsin göz zəifliyinin qarşısı alınır. Bütün növ göz xəstəlikləri müalicə edilir. Artı keratoloji gecə linzaları, skleral linzalar, yeni nəsil eksimer lazer və ya Amerika istehsalı olan ağıllı linzalar tətbiq edilir. Mərkəzdə blefaroplastika əməliyyatı, endoskopik qaş gərmə, badam göz əməliyyatları da icra olunur. Həkim nevroloq Yeganə Rəşidova bir çox nevroloji xəstəlikləri, baş gicəllənmə, panik atak, epilepsiya, yuxusuzluq, yaddaş pozğunluğu, üst sinirinin nevriti, tiklər, əsəbilik, gərginlik, protusiya, insult, qıcıqlanmış bağırsaq sindromu kimi nevroloji xəstəlikləri müayinə və müalicə edir. Həmçinin qulaqlarda uğultu, yuxuda gəzmə, Parkinson xəstəliyi, beyin qanamaları və infarktları, üzdə qollarda olan keyləşmə, qarışqa gəzmə hissiyatı olanlar da Yeganə Rəşidovaya müraciət edə bilərlər. Terapevt-hepatolog Havva Bayramova bir çox hepatoloji xəstəlikləri, B, S, D hepatit viruslarını, toksiki hepatitləri, autoimmun hepatitlər, qaraciyər yağlanması, qaraciyər sirrozu, öd daşı, öd kisəsi polipləri kimi xəstəlikləri müalicə və müayinə edir. Mədə bağırsaq xəstəliklərindən olan qastrit, mədə və 12 barmaq bağırsaq xoraları, bağırsaq qurtları, pankreatitlər, kolit, qəbzlik, ishal və bu kimi xəstəliklərdən əziyyət çəkənlər Havva Bayramovaya müraciət edə bilərlər. Əgər siz də hal-hazırda ekran qarşısındasınızsa, bir neçə ay sonra artıq xaricdə təhsil alıb işləmək istəyirsinizsə, hamının üst tutduğu ünvana üst tuta bilərsiniz. Biz sizi aid qrupda gözləyirik. Partnyor universitetlərimiz siz artıq xaricə düşən andan etibarən sizin backgroundunuza uyğun və aldığınız təhsilə uyğun işə qəbul prosesləri də aparır. Yəni, siz buradaykən sizin xaricdə təhsil almaq üçün heç bir xərciniz çıxmayacaqdır. Bizə təqdim edəcəyiniz sadəcə attestatınızdır.
21 ildən çoxdur ki, dadlı təmlarıyla süfrələri bəzəyən Ləzzət Kulinariya evi müştərilərin məmnunluğu üçün daim yenilikləridir. Ləzzətin hətta onlayn fəaliyyət göstərən məkanlarından istənilən məhsulu sifariş etmək mümkündür. Əlavə edək ki, hər bir təam yüksək keyfiyyətli məhsullardan hazırlanır. İstehsal tarixinə xüsusi diqqət yetirilir. Xarici ölkələrdə yaşayanlara da Ləzzət Kulinariya evindən müxtəlif növ şirniyyatlar göndərmək üçün sifarişlər qəbul edilir. Hafta içi beş gün efirde, o yine sizinle. Hem marak hem de heyecan var onun özünde. En farklı kanalımız en tevde. Her şey farklı olacak tarihin bir gününde. Tarz Mebil Evinin xüsusi sponsorluğu, Miopiya və Lazer Mərkəzinin rəhbəri, oftalmoloq Günay Əliyeva, nevroloq Yeganə Rəşidova, terapevt-hepatoloq Həvva Bayramova, aid qrup xaricdə təhsil mərkəzi, Ləzzət Kulinariya Evinin sponsorluğu ilə tarixin bir günü davam edir. Aylar ötürül dolanıyor, köçen geri dönen değil. Aylar ötürül dolanır, köçen geri dönen değil. Laçın könlüm pervaz edip semasından önen değil. Bir dava sönen değil ay. Hem arazam hem de kürem ah bey xəzərə tökülən dilimə thank you.
Hamilem her zaman yazmandır peşem. Can diyen gözene canan demişem. Bu yolda sevinçle gende yemişem. Bu yolda sevinçle gende yemişem. Bir daha demerem, bir daha demerem. Kamaz yanım ben. Bizden ayak kessen güzel, bizden ayak kessen güzel. Dur gel nazlana nazlana, bana nazlana nazlana. Aşıkından küssen güzel, aşıkından küssen güzel. Dur gel nazlana nazlana, hanım nazlana nazlana. Sen gel nazlana nazlana, dur gel nazlana nazlana. Yarım nazlana nazlana, güzel. Minnettarıq, məhəbbət var ol. Allah can sağlığı versin. Əyləş, sənə də sual verəcək. Amma mən istəyirəm elə bizim Ülkər xanımdan da soruşum. Bax, çox xanım ifaçılar var ki, siz mənə verişimdə olmuşsunuz. Bəli. Onlar sevgi də qazanırlar və sevgi qazandıqdan sonra efirlər onları ustadsız da dəvət edirlər və orada bəzi muğam ifaçıları qalmaqallarla özləşdirlər. Misal üçün, tanınmış müğənnilərin şəkillərini göstərirlər onlara, paltarlarının qiymətini soruşurlar, nə bilim, saati neçiyədir, maşını neçiyədir, nədir. Heç rastlaşmışsınız belə bir şeylərlə, hansısa bir verilişdə qonaq olmuş, heç adiyyatı olmayan sual veriblər sizə və o deyirəm, mat qaldı mı? Mat qaldınız ki, bunun yəni, nə adiyyatı var bunun da mənə? Hər vaxtınız xeyr olsun. Mən də biz izləyən hər kəs salamlayıram. Sualınıza gəlincə, qarşılaşmışam, bəli elə. Amma yəni, belə deyim də, ustadımız da yəni, bizə hər zaman onu örnək edir ki, yəni, bizə yəni, aid olana qədər yəni, yəni, siz düşünmürsünüz ki, bu günləri bax elə qalmaqalda olan muğam ifaçıları daha öndədilər. Daha gündəmdədirlər gündəmdə, və onlar düşünürlər ki, bu gündəmdə olma onların toylarına da getməyir. Çünki əfsuslar olsun ki, bugünlərə hər birimizin qazanc yeri, yəni öz sahəmizdə toylardır. Çünki bugün Azərbaycan tamaşaçısı kassı və biletlər, bax, mən Türkiyədə baxıram, Ajda Pekanın 75-80 yaşı olacaq, amma yayda boş durmur da bu adam. Bu, o Türkiyədə Antalya'dan çıxır Bodrum'a və ora türklər hörmət edirlər ona. Bülənd Ersoy ayaqda gücdən gəzir, amma yenə də hörmət edirlər. Bilet alırlar, gedirlər, onu dinləyirlər. Amma bizdə gedib nə restoranlarda, nə konsert salonlarında bilet alıb dinləmək istəmir tamaşaçı nədənsə. Hə, onlar rey sənətkar da təyyar məlim konsert edir, bir gün gələrlər, mənsum məlim bir gün gələrlər. Düşünmürsən ki, onlar gündəmdə ona görə olur. Çünki ya bu sənin xəsiyyətindən ilə gəlir? Yox, təbii ki, gündəmdədir bu dəqiqə elə, amma yəni...
mən məsələn daha çox istəyirəm ki, sənətimlə gündəmdə olum, yəni. Belə görmüşük, yəni belə də götürmüşük. Bax, müəllimin bayaq bir söz dedi. Mən əminəm ki, bugün bütün sosial şəbəkələr bunu yazacaq. Dedi ki, yanıma 2 gün gəlirlər, 2 gündən sonra mənim bir şəkil, video çəkmək istəyir, mən icazə vermirəm. Mən sizə arzulayıram ki, siz illər olsun, televiziyalara çıxasınız və sualları verəndə deyəsiniz ki, bu mənə, yəni deyə bilərsiniz bunu ki, bu mənə aid sual deyir. Baxın, belə bir... Vaxt üçün, Tarık bəy, o qalmaqallar bizə də təklif olunur. Bir nəfər mənə... Sizə? Bəli, bir nəfər yaxşılıq eləmək istəyirdi mənə, ki, səni qoy, qazetlər işıqlandırsın, filan. Dedim, olar. Filan vaxtı Şah İsmail tamaşamdır. Gəlsin elə o məşq prosesi, şəkillər oradan çəksin də, qılınçla, qalxanla. Nəsə gəldilər, şəkillərimi çəkdilər. Sonra dedi, elə həmin jurnalist orada dedi ki, bunları bildik, bizə bu yaxşı mövzu lazımdır. Dedi, deyir, bir yaxşı ideya gəlib burada. Bu, görkəmli bir sənətkarımızın adını çəkdi. Allah rəhmət eləsin, böyük sənətkarımızdır. Dedi, onda sağdır o sənətkar. Dedi, deyilən ki, mən o sənətkardan heç geri qalan deyiləm, ondan da yaxşı oxuyuram bunu. Dedim, nə danışırsınız? Buyur. Mən bu sənətdən gedərəm, mən böyüklərimin üzünə ağ olmaram və elə ədəbsizliyi də məndən hesaba. Siz necə mənə təklif eləyə bilərsiniz? Mən heç icazə vermədim ki, məndən digər bir sözlə yazsınlar. Siz hər ifaçı belə yaxınlaşır. Siz bayaq çox gözəl dediniz. Bu janr ağır janrdır. Bu gərək buna uyğun olasan. Buna uyğun davranasan. Çünki bizim milli sərvətimizdir, milli musiqimizdir. Sən nümunə olmalısan. Yəni, xanəndə ifaçı digər bütün insanlara nümunə olmalıdır. Belə də, o digər ifaçılara da nümunə olmalıdır. Nərgiz, necədir verilişimiz? İkinci verilişdəsən. O verilişlə bu verilişin arasında bir az fərq var. Burada ruhu insan dincəlir. Çünki burada muğam doğrudan da ilahi bir avazdır və onu doğrudan da lazımı yerdə istifadə eləmək lazımdır. Amma mən düşünürəm ki, əgər biz zövqlərdən danışırıqsa, elə tarz mebrevi də zövqlü bir məkəndə ölkədə yeni il gəlir və yeni ilə kimi nə özəl kampaniyalar tarz mebrevinin alıcılarını gözləyir? Deməli, biz də tarz mebrev kollektivi olaraq yeni ilə artıq indidən hazırlaşırıq və düşünürəm ki, çox gözəl, çox özəl indirimli kampaniyalarla artıq qarşınızda olacaq və bu kampaniyalarımız uzun müddətli olacaq, yəni tək yeni ilə özəl olmayacaq, digər bayramlarımıza kimi də indirimlərimizin müddəti artacaq və xüsusi seçilmiş mebellərimizə eləcə də Türkiyə istehsalı olan bütün mebellərimizə güclü firmalarla çalışdığımızı bilirsiniz, bütün mebellərimizə özəl kampaniyalarımız olacaq. Bax, bu özəl kampaniyalar var, misal üçün, endirim var. Bu endirimi də kreditlə əldə etmək olarmı? Təbii ki də, fərqi yoxdur. Nağd şəkildə və endirimdə olan bütün mebellərimizi kredit şəklində bütün izləyicilərimiz və müştərilərimiz əldə edə bilərlər. Və mən burada nəzərdə çatırım ki, əgər evinizi təmir etmişsə, hazırdır. Gəlib mebelləri bəyənirsiniz və deyirsiniz, mən bu mebellər evimə necə yaraşar? Tarz mebeli sizin evinizə mütəxəssis göndərir. Evinizi şəkillər 3D formatında o mebelləri ora yerləşdirilir və siz kompüterdə evinizdə bu mebel necə görünəcək deyə görürsünüz ki, ona uyğun pərdə alasınız. Yəni, bunlar hər birisi tarz mebel evində, yəni çox peşəkə bir komandayla çalışır. Mənim verişimin tərəfdaşı olduğuna görə demirəm, dostum olduğuna görə demirəm. Doğrudan da çox keyfiyyətli mebellər və zövqlü mebellər gətirirlər Bakıya. Çox sağ olsunlar buna görə və mən istəyirəm bizim növbəti sponsorumuz olan 16 illik peşəkar təcrübəyə malik olan Türkiyədə ixtisaslanmış hepatolog terapevt Həvva xanım Bayramova haqqında deyim ki, Həvva xanım Bayramova hepatoloji xəstəliklərdən BCD, hepatit virusları, toksiki hepatitlər, qaraciyər yağlanması, qaraciyər sirrozu, xolestit, öd daşı, öd kisəsi polipləri, mədə bağırsaq xəstəliklərindən olan qastrit, mədə və 12 bağırsaq xoraları, bağırsaq qurtları, kolit, qəbzik, ishal kimi problemləriniz varsa, mütləq də ki, Medipark klinikasında Həvva xanım Bayramovanın qəbuluna yaza bilər. Bundan əlavə isə noyabr ayının 5-i Zaqatalada Həyat Hospitalında, 6-sı Balakəndə Aymet Klinikasında, 7 noyabrda Qaxdakı yenə də Həyat Hospitalda, 16 noyabrda isə Mingəçevirdəki Medipark Klinikasında qəbullar həyata keçiriləcək. Qəbula yazılmaq üçün 055-602-42-84 və 050-805-25-56 nömrəsində zəng vura bilərsiniz. Eyd Qrup bilirsiniz ki, Azərbaycanda tanınmış xaricdə təhsil mərkəzidir və 2016-cı ildə Amerika Birləşmiş Ştatlarının New York şəhərində Nigar Fərhad tərəfindən açılıb və hal-hazırda dünyanın 16 ölkəsində filialları var. Amerika Birləşmiş Ştatları, Kanada, Özbəkistan, Orta Asiya və Avropanın bir çox ölkələrində, Türkiyə, Dubai, Rusiyada. Əgər sizin də evladlarınız gedib xaricdə oxuyub da təhsil alıb qaydandan sonra Elm və Təhsil Nazirliyinin təsdiq edəcək
məktəblərdə oxumasını istəyirsən, mütləqdir ki, eyd qrupa gedir. Bir çox tanımışlarımız eyd qrupa müraciət ediblər və evladları hal-hazırda xaricdə oxuyurlar və bir çox ölkələr var ki, orada evladınız oxuya-oxuya rəsmi olaraq işləmək hüququna malik gələcək ki, evladlarınız sizə dəstək olacaqlar ki, öz təhsil haqlarını da ödəsinlər. Buna görə də mütləq eyd qrupa müraciət edin. 070-830-0210 21 ildir Azərbaycan xalqına xidmət edən və adı kimi özü də ləzzət olan Ləzzət Kulinariyev haqqında danışmaq istəyirəm ki, biləsiniz ki, Ləzzət Kulinariyev Azərbaycanda çox tanınmış bir brenddir və 300-dən artıq işçisi olan bu komanda öz təamları ilə tortlar, ən şad günlər bizə, paxlava, şəkər bura, badam bura, iravan kətəsi və bir çox şirniyyatlar. Bundan əlavə, evimizə vaxtımız yoxsa, qonaqlarımız varsa, aşdan tutmuş, dolmadan tutmuş, nə bilim, üç bacı dolması, orada olan ləvəngilər, plovlar, bütün, hətta polifabrikatlar vardır, evdə hazırlanmış kimidir. Bundan əlavə, salatlarına da ki, söz ola bilməz və bütün bölgəmizə çatdırılma var. Xarici ölkələrdə yaşayanlar isə təbii ki, indi tortura çatdırmaq olmaz, amma şəkər bura, paxlava və orada pişən ləzzətlərdən də sifariş edib, öz şad günlərimizdə süfrəmizə bəzək verə bilər. 051-684-8404 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Ustadımızdan çox danışdıq, amma Təyyar bəydən də bir canlı ifa istəyirik. Təyyar bəy, nə ifa edəcəyiz bizim üçün bugün? Rəşad müəllim, nə çalsın onu? Buyurun. Nə? Neyleyim billah, bu deryanın bir kenarı yoktu ya.
gülər deyir ki aşıqam ay bana ay bana Leyli leyli söyləyib çoxlar deyir ki aşıqam Leyki məcnun tək onun bir dağı dar yoxdur yox Sen ne beslersen ya Sen ne beslersen bu terlani Ne batır oldu şayet Ben bu dağı çok dolandım Çok dolandım bir şikar yok yok ay aman ay aman ay aman ah ay aman kaşın kara gözün kara sürmeli neylersen sen bezeyi neylersen Gözün özünle karadır, gözün özünle karadır Resmeni neylesen, sen bezeyi neylesen Darlı başuk bakada, canımı orada yakada Bayram olursa bakada, sürmeni neylesen Sen bezeyi neylesen, sürmeni neylesen Sen bezeyi neylesen Teşekkürler, var olun. Evet, Allah sesinize her zaman kimi kıymet kıymeti Allah verir ama halkımız da o kıymeti verecek. Çünkü Allah'ın bahşettiği bir sesti. Məhəbbət, bayağı təyyar müəllimdir. Sen de opera, akademik opera, balet teatrının solistisən. Məcnun olmuşsan da, yoksa hələ yox. Evvela Tarix müəllim, mən sizi, değerli ustadımı, sənət dostlarımı, Hər birisini salamlayıram. Efir vasitəsilə bizi izləyən tamaşaçılarımızı salamlayıram. Və sizə çox sağ olumu bildirirəm ki, dəyərli ustadımızla bir efirə bizi dəvət etmişsiniz. Xeyr, Leyli Məcnunu oynamamışam, ancaq Əsli Kərəm, Aşıq Qərib baş rolları oynamışam.
Deyirəm görün necə Ülvi Sevgidar olub, Leyli Məcnun, Əsli Kərəm. Yəni bunlar hamısı sevgidən. İndiki sevgilər də biraz TikTok üzərində. İndi xəbərlər oxuyuram. Təyyar bəy, TikTokda varsınız? Xeyr. Heç səhifə də açıb orada paylaşmırsınız? Xeyr, xeyr. Bir də bax Təyyar bəy, oğlunuza niyə sual? Tələbələrim deyir, açacaqsan. Onun adına açın, amma mütləq açın və ifalarını orada paylaşın. Vacib deyir ki, Təyyar bəy orada otursun, jeton yıxsın. Bunu o kişiyə Allah ruzunu verib, o ehtiyacı yoxdur. Nə əcəb Kənan bunu eləmir ki? Nə əcəb Kənan? Maşallah Kənanın TikTok-u da var, Instagram-ı. Özünün də daim maşallah öz auditoriyası var. Mən sizə niyə evladdan sual verirəm? Başqa suallar o qədər maraqlı olmazdı. Kənan bugün tanınmış DJ ilə bir yerdə məclislərə gedir. Bu, biraz gecələr olur. Biraz narahat olursunuz, amma əslində Kənan ilə uşaq deyir ki, biraz ki, amma baxmayın, doğru diskotekadır. Biraz başqa cürə abu hava var. Bundan biraz ehtiyat edirsiniz. Çünki muğamdır da, indi sabah Furanar deyə baba, heç muğam oxumuram. Mən keçirəm estrada janrına. Yox, mən deyim ki, Kənan istedadına güvənərək deyirəm ki, hər bir janrda ifa eləmək qabiliyyəti var. Təbii ki, İndi gələcəkdə təbii muğamlarımızı da ifa eləyəcək. Digər mahnıları ifa eləsə, gözəl ifa eləsə, niyə də ki, yox. Mən tələbələrimə də hər zaman deyirəm ki, ifa eləyin, digər mahnıları da ifa eləyin, ancaq o balansı pozmayın. Bilirsiniz, el şənlikləri üçün siz bəyək vurguladınız. Bu sənət aləminin gəliri el şənlikləri. Düzdür, dövlətimiz bizim sənətkarlarımızı hər zaman qiymətləndirir, evlər verir, mükafatlar verir. Mən də neçə idi prezident mükafatçıyam. Cənab prezidentimiz mənə o diqqəti hər zaman və mən və digər bizim sənət dostlarımıza. Ancaq bəllidir ki, dolanışıq məvacib toylardan gəlir. Onun üçün mən qadağa qoymuram ki, tələbələrim hansısa mahnıdan görsün, deyirlər, bu muğam müsabiqəsindən çıxdılar, başqa janrı seçdilər. Bu, təbii halda, muğam çıxan belə bir qayda qanun yoxdur ki, hamı muğam ifa eləməlidir. Bunu görməlidir, o ifaçı öz gücün görür ki, mən bu muğamı ifa eləyib, axıra qədər çatdırmağa gücüm çatır, dözümüm çatır. Burada bilirsiniz, həm muğamı, o janrı sevmək lazımdır. Mən təkrarlıq olmasın, Ərbaba müəllim Allah rəhmət eləsin, o deyirdi ki, bu 20 nəfər muğam müsabiqəsindən xalqa tanındı. Bu 20 nəfərin bir nəfəri, iki nəfəri milli musiqi üçün gələcəkdə dözüm gətirib qalırsa, bu çox böyük göstəricidir. Amma bizim göstəricimiz çoxdur da ki, artıq bütün dünyada bizim muğam müsabiqəsindən pərvazlanan o ifaçılar, milli musiqimizi təbliğ edir, istər xarici ölkələrdə, istər dövlət filarmoniyasında, muğam mərkəzində, ana televiziyamızın salistləridirlər, opera balet teatrının salistləridirlər, əksəriyyəti milli konservatorda pedagog kimi fəaliyyət göstərirlər. Yəni, mən hər zaman vurğururam, bu dövlətimizin milli musiqimizə yönətdiyi siyasətin məntiqi nəticəsi bax budur. Bu gənclərdir, yəni biz də o müsabiqədən tanınmışıq. Ona görə deyirəm, amma balans yaradın. Digər mahnılar da elçənliklər üçün bizim gözəl mahnılarımız var, aşıq mahnılarımız var. Onlardan da ifa eləyin. Ancaq milli musiqimizin bu nümunələrini təsniflərdən, xalq mahnılardan ifa eləyin. İnkarın da gələcəkdə, yəni onun gücü çatmayası bir şeyə mənim imkan verməyəcəm. Onun gücü əgər ona çatırsa... Amma qarışmazsınız da sənət seçimində. Yəni, hə, Mənsur müəllimin tələbəsidir. Sabah desək ki, hə, mən muğam oxuyuram, hər şey gözəl, amma mən estrada istəyirəm. Çünki bugünləri estradamıza yeni simalar lazımdır. Savadlı simalardan söhbət gedir. Estradamızda oxuyan var, muğam da oxuya bilən var ki, musiqi savadı yoxdur, amma oxuyur. Bir yol gedir də, bir boğazlar eləyir, bir orada xırdalıqlar. Hamı da bəh, bəh, bundan yox deyir. Bilirsiniz, 50 qram araqdan sonra adama ən eybəcər, düzdür, xanımlar hamısı gözəldir, ən eybəcər bir də görürsən, bir şeydir, gözəl görünürdü. O, dumanlı olursan, gözün başa düşürsən, ona görə o beyni qanlı, o deyir. Ona görə bəzi şeylər var ki, o deyir, toyda niyə görə muğamı salırlar saat 8-ə yaxın? Ki, insanlar hamısı otursunlar, bir muğamı dinlər. Niyə görə muğam saat 11-də çıxmış? Çünki muğamı saat 11-də kim qulaq asacaq ki? Hamı vurub, maşallah, araqdan, orada toy da gedib, bunlar oynamaq istəyirlər. Ona görə hər şey öz, hər deyil gül öz güldanında gözəl görünür. Məncə, ifaçılarımız bəzən məcbur olur Tayyar bəy demiş ki, toya görə, misal üçün də bizim gözəl, mən Nigarın xətrini dünyalarca istəyirəm. Nigar Şabanov, Respublikamızın əməklər artısı. Amma bir dəfə onu gördüm Rəvan Qarayevdan efirdə. Öz
özümə də maraqlı gəldi ki, bəs sən seçicisən axı, Rəvan pis oxuyan deyil ha, pis oxuyan deyil. Deyir, hətta bu sualı evdə mənim anam da verdi ki, bəs Rəvanla deyir, ay baba, mən çıxıram öz dostlarımdan, amma o qədər baxım olmur, o qədər tələbat. Biz çıxırıq başqa ifaçıların. Bu günləri biz bəzən televiziyanı qınamayaq. Reytingin qurbanı olduğumuz o cihazlar kimlərin evindədirsə, onların mütləq zövqi xarabdır. O deyilə 400-500 nəfərin evində o qurulub. O 400-500 nəfər kimdir? Mən 1.400.000 2011-ci ildən Instagram açmışam və mən bu dəqiqə bir dənə video qoyuram, 10 dəqiqədən sonra baxıram, 7.000-8.000 adam 10 dəqiqənin içində baxır. Yəni, və 3-4 milyon olan səhifə müğənnilər gəlsin, mənə öz, necə deyim, statistikasını göstərsin. Mən sual verirəm. O 500 nəfər evində cihaz qurulub. Sizdən kimsiz ki, siz xalqı uçuruma aparmışsınız ki, o bayağı zövqümüzlə biz sizlərin qurbanı olmuşuq. Biz bu günləri veriliş var ki, bu bayağı ifaçı çağırırıq, reytingi verir, biz indi başqa qalıb 4-5 və kanallar düşünürlər ki, yalnız bu müğənnilər çağırılmalıdır ki, sponsorlar CRP-yə baxır da ona baxır. Sizlər kimsiz? Hansı zövqə xitab edirsiniz? Biz sizin qurbanınız olmuşuq. 11 milyon xalq sizin qurbanınız olub. Məhz sizlərin. Tarif bəy, çox gözəl vurğusu. Bu yaxınlarda bizim çox görkəmli bir ziyalımız, mən Nurəddin Mehdi xanımın bir sözü var. Yəni, buradan söhbət düşdü. Dedi, görürsünüz, iki nəfər ibrət almış söz danışır. Ona yaxınlaşıb, onlara qulaq asan yoxdur. Amma iki nəfər dalaşanda onlarla adam gedir, tökülür onlar. Yəni, bu da həmin bir şeydir. Yəni, o qalma-qala meyillilik var. Siz orada, mən vurguluram, təkrarı olmasın, mənəvi zənginlik lazımdır burada. Mənəvi zənginlik lazımdır ki, bizim böyük sənətkarlarımız dünyasını dəyişiblər. Məhməd Bağır müəllimin hər efir adı çəkilir, Ələhbər Tağıyevin adı çəkilir. Mən bilmirik ki, onların, Xan Əminin nə bilirik ki, imkanı nə olub, Seyid Şünüskinin imkanı olub və digər bir mənəvi zənginliyi dünyanı dəyişib gedəndən sonra bax-bax zənginliyi odur. Hər bir şey odur, reytik odur. Bax, zənginliyimiz də odur ki, siz mədəniyyətə xidmət edirsiniz. Bax, indi bir dərsdə olsaydılar Milli Konservatoriyada, bir master klas bunlara bax, indi üçü də gəlsin bura, vaxtımız çünki qısıtlıdır, gəlin bura. Nə deyəriz var canlı ifa, üçü bir yerdə eləsinlər, yəni? Üçü bir yerdə? Çünki bayaq reklamda düyün dedi, yox deməyəcəyim, burada deyəcəyim. Məllim də dürüst olmalıdır. Üçü bir yerdə. Hər zaman oxumadıqları efirdə repertuar. Rəşad mənim, Bərdaş Şur, təbii ki, Ülkər oxuya biləcək, Mayesin oğlanlar oxuyar. İçərisində Sarənc, Sarəsində Düşək, təsnif oxuyaq, Düşək, Qəməngiz eləyək, Düşək, əyaq eləyək, təsnif oxuyaq Gülşəndə Fəqan. Buyurun. Neçə dəqiqə vaxtımız var? Vaxtımıza bir 15 dəqiqə üstündə vaxtımız var. Onun bir 14 dəqiqədə, onun bir 7 dəqiqə, 8 dəqiqə sonra oxusun. Sonra sizi ilə qoşulacaq. Getdim gördüm bulaqdadır ama yar, ama yar. Əl üzünü yumaqdadır ama yar, ama yar. Uzun üzük parmaqdadır aman, ama gel, gel. Har kamanım gel, gel. Dinim imanım gel, gel. Qaşı kamanım gel, gel. Dinim imanım gel, gel. Kamanım gel gel, dilim imanım gel gel. Tar kamanım gel. Çöllüğüm sevgili mehbubim benim, vatanımdır. Altyazı M.K.
vətəni sevməyən insan olmayamaz. Olsa da yol şəxsidə vicdan olmaz abalayamay cəmanı. Yaram anam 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 Könlümün sevgili məhbubi mənim vətənimdir, vətənimdir, vətənimdir. Məni xəlq eyləmiş əvvəlcə Xudaya, məni xəlq eyləmiş əvvəlcə Xudaya, sonra vermiş vətənim nəşrimə. Ana duyuyor her kişiye öz vətəni, ana duyuyor her kişiye öz vətəni, bəsləmim sinəsi üstündə məni. Südüdür kim dolanıb qanım olub, o mənim sevgili cananım olub, ay cananı. Burada bu musiqini kəsməyim, çünki bu ilahi bir musiqidir və hər birimizə təşəkkür edeyim gəldiyimizə görə və Təyyar müəllimi də bura dəvət edeyim və bu gözəl ifalar davam etsin. Sabah görüşmək ümidi ilə Allah amanında qalın. Var olun Təyyar müəllim, buyurun. Thank you.
Əzinəm Qarabağ, Şəki Şirvan Qarabağ Əzinəm Qarabağ, Şəki Şirvan Qarabağ Şəki Şirvan Qarabağ Beş gün efirde, o yine sizinle. Hem marak hem de heyecan var onun özünde. En farklı kanalımız en tevde. Her şey farklı olacak tarihin bir gününde. Tarz Mebilev'nin xüsusi sponsorluğu, Miopiya və Lazer Mərkəzinin rəhbəri, oftalmoloq Günay Əliyeva, nevroloq Yeganə Rəşidova, terapevt-hepatoloq Həvva Bayramova, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Ləzzət Kulinariya evinin sponsorluğu ilə tarixin bir günü bitdi.